محمد وآل محمد. بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، وصلى الله على سيدنا محمد وآله الطيبين الطاهرين. اللهم صل على محمد وآل محمد. Bugünkü cümə günündə özümü və sizləri imanlı və təqvalı olmaq dəvət edirəm inşallah. Allah hər birinizə yardımcı olsun inşallah. Biz neçə cümədir ki, ilk xütbədə Kumeyl duasının şərhindən danışırıq inşallah. Biz duanın bugün çox gözəl bir nöqtəsinə çatmışıq, bir məqamına yetişmişik. İmam buyurur ki, duada Allahumma ixvir liyəz-zunub əlləti təhdikul isəm. Allahım, o günahlarımı bağışla günən ki, o günahlar mənim ismət pərdəmi aradan aparır. Allahım, bağışla o günahlarımı ki, əzabların qarşısını almış pərdələri aradan qaldırır. Bəzi insanın əməlləri var, gözəl əməllər. O əməllər insana bəlanın nazı olmağının qabağını alır. İnsan etdiyi günahlar o bəla ilə insan arasında olan pərdəni, hizabı aradan aparır. İmam burada çox gözəl bir məqama toxunur. Deyir, İlahi, mənim ismətimi, abrımı aparan günahlarımı bağışla günəm. O günahlar ki, mənim abrımı aparır, onu bağışla günə. Ümumiyyətlə, günah nə deməkdir? Bizim hər gün işlətdiyimiz sözlərin biri də günahdır. Günah, təqribən mən burada günahın ərəb dilində əzzənb mənasını verib, əzzənb. Əzzənb kəlməsinin təxminən bir 30-a yaxın mənası var. 30-a yaxın mənası var. Amma bizim bu gündəlik işlətdiyimiz günah, məsələn, zənk sözünün bir mənası quyruq deməkdir, quyruq. Bizim gündəlik işlətdiyimiz günah lüğətdə ət-tabə mənasını verir. Nəyinsə arxasıyla getmək mənasını verir. İnsan bir günahı eləyəndə o günahın ardıyla getmiş olur. Ona görə günaha ət-tabə deyilir, diqqət elə. Amma şəriətdə istilahda günah vacibləri tərk edərək, haramları yerinə yetirməklə, Allahın əzabına səbəb olan ilahi əmrlərə müxalif olmaqlığa günah deyilir. Sən nə vaxt günahkar hesab olunursan, mən nə vaxt günahkar hesab olunuram? Vacibləri tərk edirəm, günahları icra edirəm. O günahları ki, o günahları Allah cəza verib. Təbii ki, Allah bütün günahlara cəza verib. Biz inşallah qeyd eləyəcəyik. Bəzi günahları böyük və kiçik günahlara bölürlər. Mən onu izah eləyəcəm, böyük günah nədir, kiçik günah nədir. Günah günahdır. Günahın hamısı üçün Allah əzab vədəsi verib bəndəsinə. Tövbə eləmədiyi təqdirdə. Ya tövbə eləsə inşallah ki, Allah onu bağışlayacaq. İmamdan bir hədis var, deyir ki, tövbə qapısı açıq olduğu halda insanın öz günahlarından narahat olmaqlığı onun Allahdan rəhmətinin üzməsi mənasına gəlir. İmam deyir ki, Allah mənim o günahlarımı bağışla günən ki, o günahlar mənim ismət pərdəmi aradan aparır. Şəri baxımından vacibləri tərk edib. Günahları icra etməklik günah hesab olunur. Günah insanın ruhun, düşüncəsin, qəlbinin nurunu aradan aparır. Günah mənəvi, elə bir mənəvi çirkinlikdir ki, günah eləyən insanı Allah öz lütf və mərhəmətindən uzaqda saxlayır. Günah insanı bəlalardan qoruyan pərdələrin yırtmağına səbəb olur. Günah insanın dünya və ahirət sirlərinin fahiş olmağına səbəb olur. Burada bir
hədis qeyd eləmişəm mən kitabların birindən. Bu hədis birinci bir hədis qudsu deyim sizə inşallah. Allah Teala Hazreti Davud Aleyhisselam'a buyurur ki, günahların üçün, xətaların üçün balası ölmüş ana kimi nalə elə. Bir ananın ki övladı ölər. Bugün məsələn tezdən yenə də səhərimizi şəhid xəbərini açdıq. Bilmirəm xəbəriniz oldu ya yox. Axşam ermənilər bir əsgərimizi şəhid ediblər. Allah bütün şəhidlər rəhmət eləsin. O şəhidin anası necə ağlayır indi? Onu təsəvvür eləmək mümkündür. Allah Davud Aleyhisselam buyurur ki, günahların üçün balası ölmüş ananın nalə etdiyi kimi nalə elə. Anası ölmüş, övladı ölmüş, ana necə nalə eləyər, necə ağlayar? De, uzur ağla. Sonra buyurur, öz dilləri ilə cəmaatı yiyənləri görsən, onların dillərin qiyamət günü çox geniş süfrə kimi açılsın, dil əmanəti. Bizim etdiyimiz günahların çoxusu dilləndi. Bu hədis çox böyük mənada bir xəbər verir. Aleyküm salam. Qiyamət günü öz dilləri ilə cəmaatı yiyənləri görsən, onların dilləri qiyamət günü çox geniş süfrə kimi açılar. Süfrə kimi sərəcəyəm. Dillərinin kənarında odlu örpəklərlə örtəcəm. Dillərin kənarının odundan örpəklə örtəcəm. Daha sonra tənə vuran. Tənə vuran kimdir? Cəmaatı məsxərə edir, cəmaatı əlixşənd edir. Daha sonra tənə vuran bir şəxsi müsəllət edəcəm. O deyəcək ki, ey cəhənnəm əhli, bunlar filan kəslərdir. Dilləri, bunlar filan kəslərdir. Dilləri ilə müsəllət olanlar idi. Bunları tanıyın. Bunlar uzun uzadı gecə namazları qılardılar. Bax, cəhənnəm aparırım, amma gecə namaz qılırdı. Allahın qorxusundan ağlayırdılar. Lakin mənim nəzərimdə onların azacıq belə dəyəri yoxdur. Gecə namazı qılırdı və ağlayırdı. Alimlərini birinə soruşurlar ki, gecə namazı müstəhəbdir, yoxsa Həzrət Hüseyin əleyhissalam ağlayan göz, ağlamaqlıq. Deyir, Həzrət Hüseyinə ağlamaqlıq gecə namazından daha fəzilətlidir. Allah qorxusundan ağlamaqlıq Həzrət Hüseyin əleyhissalama ağlamaqlıqdan da daha fəzilətlidir. Qiyamətdə bir neçə göz var ki, onlar ağlamayacaq. Onunla biri Allah qorxusundan ağlayan gözlərdir. Bax məsələyə. Lakin mənim nəzərimdə onların azacıq dəyəri yoxdur. Kimin gecə namaz qılıb və ağlayanları? Niyə? Çünki dillərinə sahib çıxa bilmədilər. Onların qəlblərinə baxdım. Gördüm ki, namazdan qurtardıqdan sonra gözəl bir qadın görsələr, o qadın da özünü ona təslim etsə, dərhal qəbul edərlər. İkinci mümin onunla müamilə etsə, onu aldadar. Bir mümindir. Gəlir, deyir ki, gəl, al, ver eləyək. Nisiyə alır, qaytarmır. Al, ver eləyir, onu aldadır. Allah deyir ki, mən qiyamətdə olan cəhənnəm əhlindən qədər verəcəm. Niyə? Səbəb nədir? Dilinə görə. Dilinə sahib ola bilmir ona görə. İmam buyurur ki, Allah mənim o günahlarımı bağışla gidən ki, o günahlar həya pərdəsini aradan aparır. Neynir? İnsanın o üzünün ki, suyu ki var, o üzün suyunu aradan aparır. Günah nəyə bənzir? Alimlər deyir ki, günah Allah Teala süfrəsindən yiyib, yiyəndən sonra duzdan istifadə edirsən qida üçün. Sonra o duzu tökürsən yerə. Deyir, günah həmin o duz qabının duzundan istifadə edib duzu dağıtmağa bənzəyir. Mən sizə bir neçə hədis oxuyum günah haqqında. Bu hədisləri inşallah ki, ya duza saxlayın, Allah nəsib eləsin. Əgər günah olmasaydı,
Əhl-Beytdən bu hədis. Əgər günah olmasaydı, heç bir damar kəsilməzdi. Mənə qan axıdılmazdı. Heç bir ayağa daş dəyməzdi. Qarşıya heç bir çətinlik çıxmazdı. Heç bir xəstəlik də olmazdı. Bugün bilirsiniz niyə? Cəmaatımızın çoxsu iqtisadi böhranisindədir. Nə insanlar kasıbdılar? Allah Quranda açıq aşkar buyurur. Və mən yəttəqillah yəcəlləhum məxrəcə. Kim Allah üçün təqvalı olsa, Allah ona çıxış yolu qədər verir. Yərzuquhu min heysu la yəhtəsib. Ağlına gəlməyən yerdən Allah ona ruzu verir. Və niyə insanların çoxsu kasıbdır? Günahlarına görə. Günahlarına görə. Niyə bugün xəstəlik cəmiyyəti baş alıb gedir? Cəmiyyətdə xəstəliklər son pik həddədir. Günahlar, cəmiyyətin günahları. Niyə bugün cəmiyyətimizdə xeyir və hərəkət anlamı yoxdur? Günahlar. Niyə bugün cəmiyyətimizdə müharibələr var? Səbəbi günahlardır. İmam buyurur ki, əgər günah olmasaydı, heç bir damar kəsilməzdi, yəni müharibələr olmazdı, qan tökülməzdi. Heç bir ayağa daş dəyməzdi. Yolla gedirsən, ayağa daş dəyməzdi. Qarşıya heç bir çətinlik çıxmazdı. Allah bizi, düz Allah buyurur ki, ləqəd xələq qədər insanı fi kəbəd, bir insanın çətinlik içində xəlq elədik. Amma Allah Taala insana çətinlik vermir ki, o səbəblərdir ki, insanın çətinlik çəkməyinə səbəb olur. Nəticə də nədir? O cəmiyyətdə baş verən proseslər sənin mənim çətinlik çəkməyimə səbəb olur. Bugün bizim ən böyük problemimiz odur ki, düz bugün biz ibadət eləsək də, biz günahları yox deməmişik. Fəmən yekfur bi tağut yumin billah. Mömin olmaq istəyirsən, gələk tağuta yox deyəsən, sonra Allah iman getirəsən. Bugün kiməsə ədalətsiz gözündə baxan namaz qılan var, özü şərab verilən toylarda eləşirilir, mədrisədə eləşirilir. Bəzən bizim o mədrisədə eləşməkliyimiz bizim 40 günlük ibadətlərimizin qəbul olmağının qabağını alır. Bilirsiniz, insanın namazına nə təsir edir? O qadınlarda müəyyən hal olur, ayda bir neçə dəfə hal olur. O qadın əgər namaz qılan olsa da belə, öz ailəsinə o halda xörək hazırlayırsa, əgər kişi namaz qılandısa, o kişinin namazına mənfi təsir edir. İnanırsınız? Gözümüzün naməhrəm görməsi ki var, ha? O gözümüzün naməhrəm görməsi bizim namazımızın ixlasını aradan aparır. Vallahi billahi belədir. Gözümüzün qabağında nələr olmur, nələr eləmirlər. Day, az qalırlar ki, bəzi dindarların evinə tank çıxarsınlar. Niyə biz onlara reaksiya verə bilmirik? Çünki o elədiyimiz günahlar ibadətin şirinliyin əlimizdən aldığından biz sadəcə seyirciyik, belə baxırıq, müşahidə edirik, etiraz edə bilmirik. Günahlar. Elədiyimiz cinayətlər buna səbəb olur. Çünki biz gəlin kişi kimi vicdanla etiraf edəyəm ki, bizim çoxlarımızın ibadətindən öz ibadətimizdən yoruluruq. Bizim ibadətlərimizin çoxuna tövbə düşür. Namazdan sonra deyirəm ki, ilahi, sənə tövbə edirəm, bu qıldığım namaza görə. Sənə tövbə edirəm. Oxuduğum Qurana görə sənə tövbə edirəm. Bir ayın Ramazan ayının orucuna görə sənə tövbə edirəm. Allah, getdiyim Kərbəlaya görə sənə tövbə edirəm. Məşələyə görə sənə tövbə edirəm. Getdiyim həccə görə sənə tövbə edirəm. Niyə? Çünki namazımızın, ibadətlərimizin çoxsunun ruhu yoxdur. Biz ruhsuz ibadət edirik. Niyə ruhsuz ibadət edirik? Çünki biz günah edirik ona görə.
Söhbət özümdən gedir, ha, yəni ki, mən bir-birimdə özümə qutar bilirim. Allah rəhmət eləsin Şeyx Behzətə. Hamımız bir kim tanıyırıq, darıq balaca bir şeydi. Deyir ki, əgər şahlar ibadətdə olan ləzzəti hiss etsəydilər, heç kimi namaz qılmağa qoymazdılar özlərindən başqa. Hansımız puldan ləzzət aldığımız kimi namazdan ləzzət almışıq? Tük-tük insanlar var elə. Puldan ləzzət aldığı kimi, haramdan ləzzət aldığı kimi ibadətdən ləzzət alsın. Var elə bir insan cəmiyyətdə, çox azdır. Mən demirəm, ha, yoxdur, azdır. Hətta Peyğəmbərin vaxtında da azıydı. Əleyhissalam gedir sözü niyə quyulara deyirdi? Çünki Əleyhissalama başa düşən insanlar yox idi. Bugün Əleyhissalam bizim cəmiyyətimizdə də yaşasaydı qardaş, o qərib olasaqdı. O məzlum olasaqdı. Çünki biz Əlidən çox nəfsimizin arxasıyla gedəcəkdik. Biz İmam Zamandan çox nəfsimizin arxasıyla gedəcəkdik. Biz İmam Hüseyndən çox nəfsimizin arxasıyla gedəcəkdik. Namazımız qəzaya gedir, bizim narahat olmuruq. Namazımızın vaxtından azandan 3 saat sonra qulluq narahat olmuruq. Sübh namazı qəzaya gedir, narahat olmuruq. Bir gün misalda Quran oxumuruq, narahat olmuruq. Filan günah eləyirik, narahat olmuruq. Amma cimizdə pulumuz olmayan kimi narahat oluruq. Ayın axırı çatanda banka verəcəyim varsa narahat olursun ki, mən bankın pulunu nətər verim. Şübhəsiz ki, imam buyurur. İnsan günaha batdığı üçün gecə namazından məhrum olur. Günah bıçaqdan da kəsərlidir. Bilirsiniz, gecə namazı nədir? Gecə namazı müminlərin... Mən yaduza gəlirsəm, mən gecə namazı haqqında çıxış eləmişəm, vardır saytlərdə, YouTube-da yazsınız. Bizim ünvanda gecə namazı gələcək, təqribən bir 30 dəqiqəlik, 40 dəqiqəlik bir çıxışdır. Çox maraqlı alınıb. Biz müəyyən məqamları toxumuşuq orada. Gecə namazın tərk eləməyini elə bilir ki, cənnəti əlindən verməliyə bərabərdir. Gecə namazı müminliyin nişanələrindən biridir. Gecə namazın əldən verməklik Allahı tanıyan mümin üçün çox böyük faciədir. Amma günah nəyə səbəb olur? Günah gecə namazının, insanın gecə namazından məhrum olmağına səbəb olur. Və gecə və günah bıçaqdan daha kəsərlidir. Bıçaq neynir? Kəsər də qabağına çıxanları. Günah da nə edir? İnsanın qarşısına çıxan bütün yaxşılıqları kəsib doğuruyor. Üsul kafirdə də bu hədis. Günahlar dərddir. Onun dərmanı tövbədir. Tövbədən məqsəd, yəni bu yalancı tövbə yox, dilin dediyi tövbə yox, ruhun dediyi tövbə. Ruhu silkələyən tövbə həqiqi tövbədir. Ruhun xəbəri olmayan tövbədən nə olacaq ki? Dilin o, dilin dediyi tövbə, çox vaxt insan dilində tövbədir, amma düşüncəsi başqa yerdədir. Düşüncə olan tövbə insanın ruhuna müsbət təsir edir. Düşüncəsiz olan tövbə insanın ruhuna təsir edir ki? İmam Peyğəmbər buyurur, mən deyir, yeməyin isti soyuğuna, zərərli faydalı olanlarına diqqət eləyənlərə təcrübə eləyirəm ki, onlar yeməkdən bu cür qorunurlar, amma günahlardan bu cür qorunmurlar. Soyuqdursa, o qıdadan imtina eləyir. Əgər vaxtından bişirilən, hazırlanan xörəyin üstündən bir neçə gün keçirsə, deyir, yemirəm, artıq xörək keyfiyyət edirəm. Amma deyir, günahdan da özünü qorumur bu adam. Ağıllı insanlar Peyğəmbər buyurur, dünyanın artığın tərk elədilər. Necə günah? Günaha necə tərk eləməsinlər? Hansı ki, dünyanın artığını tərk eləmək zahiddə idi, amma günaha tərk eləmək vacibdir. Sizə bir hadisə danışım. O hadisəri mən çoxdan oxumuşam. Çoxdan. Çoxdan, ha, bir neçə il bundan əvvəl oxumuşam bunu. Yaqub Leysadlı bir nəfər olur. Bu adam Abbasi xilafətinin vaxtında yaşayıb. Günləri birində bu Abbasi xilafətin, xəlifəsin bir Sistanda bir xəzinəsi var, Sistan əmrinin.
bir rehberinin xəzinəsini yarmaq qərarına gəlir. Çox müzahir adam olub. Düz adı insan olub, yalancı olmayıb, səxavətli olub. Cəmaat bunun ətrafına yığılır. 6 ay lağım atırlar. 6 aydan sonra həmin o saraya gəlirlər. Yeraltı o İslam rəhbərinin sarayına gəlirlər. Və burada məqsəd odur ki, o Abbasi xilafətinə maliyyə kömək edən insanları çöktürsün. Girir bütün xəzinədə olan ən böyük xəzinə imiş də o vaxt. İslamda olan xəzinə ən böyük xəzinələrdən biri olub. Xəzinəni boşaldır. Çıxanda gözü bir şeyə sataşır. Bir parıldığı bir şeyə sataşır. Köçürü bunu vurur, dilinə baxar ki, duzdur, duz. Çıxır deyir ki, kim nə götürüb xəzinədən hamısını qaytarın yerinə. Bu da əmirdir də, yəni böyükdür bu. Hamısı nə yığıblar, 6 ay lağımat olublar. 6 aydan sonra xəzinəyə giriblər, xəzinəni boşaldıblar, indi əmir deyir ki, hamısını qaytarın qoyun yerinə. Soruşurlar ki, niyə? Deyirəm, bu kişinin duzundan yemişəm onu. Düşmən deyil. Dilim bu kişinin duzuna dəyib. Mən evində sarayından çörək yediyim insanı xəyanət eləmərəm. Xəzinəni boşaldırlar, qaytarlar, qoyurlar yerinə. Səhər gün xəzinədar gəlib deyir ki, Sultan və rəhbərinə ki, hər şey yeri dəyişib, amma heç nəsidir. Xəlifəyə çatır məsələ. Xəlifə deyir ki, o kimdirsə mən onu bağışlayacağım. Gəlsin desin ki, bu işi mən görmüşəm də. Yaqub İlyas mərd adamdır. Gəlir xəlifənin yanına deyir ki, mən eləmişəm. Mən bu işə görə nə götürmüşdüm, hamısını qaytardım, qoydum yerinə. Görün, duzun nə qədər önəmi var, çörəyin nə qədər önəmi var ki, bu insan duzun yediyi insanın mallarına, mallarını qarət eləmir, onun hamısını qaytarıb qoyur yerinə. Niyə? Çünki günah eləmək istəmir ona görə. Zalimdir. Abbas İmperatoruna zalim olub. Xalqın, millətin qanını içib bunlar. Peyğəmbər əhli beytinə və onların davamçılarına olmayan zülümlər qanlayıb ki, eləməsinlər. Və bu insan neyir? Bu insan mərdliyə eləyir. Çörəyin yediyi insanın haqqında pis fikirləşmir. Görün, biz də belirik. Biz öz din qardaşlarımıza qarşı bu cür səmimiyyük haradasa. Allahım, mənim o günahlarımı bağışla ilə ki, Həzrət Əli deyir duada. O günahlar mənim ismət pərdəsini aradan aparır. Günahlar iki qismə bölünür. Böyük günahlar var, bir də kiçik günahlar var. Ümumiyyətlə, günahın hamısı günahdır. Amma günahların böyük və kiçiyi ayrılmaqlığı nisbi baxımındandır, zatı baxımındandır. Zatı baxımından günah günahdır. Amma nisbi baxımından bir günah digər günahını müqayisə edəndə orada böyüdü və kiçiliyi ortaya gəlir. Məsələn, bir nəfəri yaralamaqla öldürmək eynidir ki, bir gəlir, birinə bıçaq zərbəsi getirir ayağından, qolundan. Aparır, sarıyırlar, dikiş vururlar, sarıyırlar, bu adamı sağalır. Bir nəfər də gəlib, bir nəfəri öldürür. Hansı böyük günahdır? Öldürmək daha böyük günahdır, aha. Öldürmək daha böyük günahdır. Əslində, ikisi də günahdır. Günahsız bir insanı yaralamaq da günahdır. Onu öldürmək də günahdır, düzdürmü? Amma yaralamaq öldürməkdən günah baxımından aşağıdır. Naməhrəmə baxmaq da günahdır, zina eləmək də günahdır. Amma baxmaqla zina eləməkliyin dərəcəsi eynidir axı. Zina daha böyük günahdır. Buna görə bölürlər günahları böyük və kiçiklərə. Amma günahlar hamısı ilə günahdır. Həm kiçik günahlara, həm də böyük günahlara Allah cəza vədəsi verib. Amma zina eləyənə Allah, nəzər o naməhrəmə baxan qədər əzab verməyəcək ki. Zina eləyənin cəzası daha böyükdür. Nəinki naməhrəmə baxanın. 7 dənə bizdə böyük günah var. Ən böyük günahlar 7 dənədir. Bu günahlar bağışlanmayan günahlardır. Ta ki sahibi tövbə eləməsə. Bəzi kitablarda 52 dənə yazılıb, bəzi kitablarda 17 yazılıb. Amma mən araşdırdım.
Çoxsunda bu 7 dənə günah, elə 7 dənə ən böyük günah kimi qeyd olunur. Birincisi, günahsız insanı qətlə getirmək. İkincisi, zina eləmək. Üçüncüsü, məst edici maddələri qəbul eləmək. İstər spirtli içki kimi, istər narkotik maddə kimi. Dördüncüsü, ata-ananın üzünə ağ olmaq. Beşincisi, döyüşdən qaçmaq. Altıncısı, yetim malın yemək. Yetim malın yemək şəriətdə ən böyük günahlardandır. Yedincisi nədir? Zülüm. Zalimlik. Aslında elə zulüm birinci olmalıdır. Mən inşallah növbəti cümədə Allah nəsib eləsin zulüm haqqında danışacağım inşallah. Zulüm haqqında. Zulüm nədir? Onun mahiyyəti nədir? Yedincisi zulüm. İnsanlara zulüm eləmək. Bunlar şəriətdə ən böyük günahlar silsiləsinə daxildir. Allahım, mən sözümü çox uzatmıram. Allahım, mənim o günahlarımı bağışla yenən ki, Həzrət Əli buyurur. O günahlar həya pərdəsini yırtır. O günahlar ki, İnsanın ismətini aradan aparır. Həzrət Əli buyurur ki, bu hədisi deyim inşallah sözümü ikimləşdirim. 4 dəqiqəm var. Bütün bəndələrin 40 günahını örtəcək pərdələri var. Allah Taala öz mələklərinə vəhy edər ki, bəndəmi qanadlarınızla gizlədin. Gör Allah nə qədər bizi çox istəyir. Mələklər bəndəni qanadları altına alar. Günahlar davam etdiyi də mələklər deyər, Pərvərdigara, bəndən hər bir günaha batır və biz onun işlərindən xəzalət çəkirik. Allah Taala buyurar, qanadlarınızı çəkin. İş əhl-i beytlə düşmənçiliyi həddinə çatdıqda, Adam birdən belə əhl-i beyti söymür ki, əhl-i beyti öldürmür ki, günahlar. Günah, günah, günah. Axıda bu adam gəlir, əhl-i beytə düşmənçilik gəlir. İş əhl-i beytlə düşmənçilik həddindən çatdıqda hörmət pərdələri yırtılar. Mələklər deyər, Pərvərdigara, bəndən örtüksüz qaldı. Allah Taala deyər, əgər Allah ona diqqət yetirsəydi, sizə göstəriş verməzdi ki, qanadlarınızı qaldırın. Elə günahlar eləmək ki, o pərdələr aradan aparsın. İmam Səccad əleyhissalam buyurur ki, hörmət pərdələrini yırtan günahlar bunlardır. Məsidizi maddələr qəbul eləmək, bala hörmət pərdəsini aradan qaldırır. Qumarbazlıq. İnsanları güldürmək üçün mənası sözlər danışmaqlıq. Xalqın eybini açmaq. İttiham olunandan yollaşdırıq eləmək. Bir nəfər oğurluqla ittiham olunur, sən gedib onunla yollaşdırıqlayırsan. Xəyanət eləyir, onu xəyanətlə ittiham olunur, gedib onunla yollaşdırıqlayırsan. Bunlar nəyə səbəb olur? Həya pərdəsini aradan getməyə səbəb olur. Mövzumuzun inşallah ki, davamı var. Assalamu aleykum və rəhmətullah. Bismillahirrahmanirrahim. İnna atayna kəl-kəvthər fəsallil rabbi kəvənhar. İnna şaniyə kəhul əbtər sələqəllahu l-əliyyü